Bilgeys xanım, xanım tamaşaçımız yazır ki, mən evliyəm, hər şey normaldır deyirlər, amma mən özümü xoşbəxt hiss eləmirəm. Aramızda böyük problem yoxdur, sadəcə hiss də yoxdur. Bu normaldır, yoxsa nə isə dəyişmək lazımdır? Əlbəttə ki, burada normal münasibətdən söhbət getmir. Əlbəttə ki, nələrsə dəyişmək lazımdır burada. Hətta müraciət edən bir pasiyentim demişdi ki, 1-2 ay içində hər şey həll oldu, ailə qurdum. Düşünürəm ki, bir-birimizi bir neçə il tanısaydıq, aramızda sevgi münasibəti olsaydı, münasibətimiz daha yaxşı olardı. Amma illərlə bir-birini dəlicəsinə sevib, sənsiz yaşaya bilmərəm deyib ailələr var ki, eyni evə, eyni ortama girəndə artıq orada münasibət niyə normallaşmır? Niyə? Çünki ünsiyyət dili yoxdur. Bir-biri ilə ünsiyyət qura bilmirlər. Hər ikisi eyni fikri ifadə edə bilmirlər. Biri dağdan danışanda, biri arandan danışır. Biri caz musiqisini dinləyəndə, biri biraz bayağı musiqiyə dinləyir və yaxud da tamam başqa roku dinləyir. Və burada əgər aralarında sevgidən də çox hörmət yoxdursa, bir-birini həqiqətən bir yerdə olmaq istəyi yoxdursa, məsələn, insanlar bir-birini sevir. Amma ailə qurduqdan sonra bu sevgi hörmətə dönmədirsə, sadəcə hər sevirəm deyib keçdisə. Üzr istəyirəm, sevgili olduğu dönəmdə ki var, görüşdükləri dönəmdə hər şey çox yaxşı olur və bir-birlərinə çox gözəl başa düşə bilirlər. Ailədə bu alınmır. Bu nədən? Çünki bir evin içinə girəndə artıq öhdəliklər çoxalır. Baxın, sevgili dönəmində ancaq çöldə bir neçə saat görüşürük, danışırıq. Və hər şey onun ürəyincə olsun istəyirsən. Bəli, onu incitməyim. Daha çox da bu bəylərə aiddir də, qadını incitməyim, yaxşı olsun. Onun üçün nəyi yaxşı edə bilərəm, daha yaxşı hədiyyə alım. Bunun üçün çabalayırıq. Amma ailə ki qurulanda, ailə çox dərindir. Yəni burada bu 2 nəfər tək özü olmur. Bura bu 2 nəfərin ailələri də daxil olur. Bura digər söhbətlər də daxil olur. Məsələn, qaynana, qaynata daxil olur, baldız daxil olur. Məsuliyyət çoxalır. Məsuliyyətlər çoxalır. Burada söhbət təkcə ondan getmir ki, kişinin anası atası. Bəs bu qadının da anası atası daxil olur. Biz hər zaman qaynananı, yəni kişinin anasını qınayırıq ki, o qaynanadadır problem. Amma bugünkü dönəmdə qadınların da anasında problem çoxdur. Çox problemlər yaradırlar. Mənim qızıma niyə bu sözü dedin? Mənim qızıma niyə yaxşı yaşatmadın? Mənim qızıma niyə bunu eləmədin deyən qadınların qızları xoşbəxt ola bilirmi? Yox. Bugün qızlarımız ailə qurur, sabahların 24 saat telefon əllərində analarına hər şey deyirlər. Bu oldu, o oldu, o gəldi, bu getdi, o elə elədi, bu belə elədi. Sonda nəticə nə olur? Ana da biraz da üstünə qoyur ki, heç kimə yəni ki, əyilmə, heç kimin üzünə gülmə, eləmə, sən önəmlisən, sən dəyərlisən, qoy getsinlər, neynilər eləsinlər. Qoy yerlərin bilsinlər, bəli, bu kimi. Və burada da artıq, baxın, qadın deyir ki, yoldaşımla aramızda münasibət yoxdur. Bu ailəni necə qurmuşsunuz bəs? Quranda hansı dəyərlərlə qurdunuz bu ailəni? Nəyə üstünlük verdiniz? Bəlkə ailə münasibətini, indi yəqin ki, bu xanımla söhbət gedir. Ola bilər ki, ailə tövsiyəsi ilə ailələri yaxşı, ailə tövsiyəsi ilə ailə qurdun. Yaxşı, heç olmasa bu, siz bir-birinizlə tanış olanda, bu insanın xarici görkəmi belə sənə xoş gəlib ki, sən ailə qurmağa razılıq vermisən, düzdürmü? Ola bilər ki, bəlkə də xoş gəlməyib. Ailə baskısı ilə qurmuşsan. Evlənmək xatirinə yaş keçir və yaxud da yaxşı qismətdə əldən buraxmayım deyərək ailə qurmusan. Yaxşı, əgər ailə qurmusansa, bu ailəni ayaqda saxlamaq üçün və irəliyə apara bilmək üçün nələr etmisən? Ola bilər ki, oğlan tamam, kişinin çox da münasibəti sənə yaxşı deyil. Yaxşı, o münasibəti yaxşılaşdırmaq üçün nə etmisən? Heç söhbət etmisənmi? Sən nələri sevirsən, mən nələri sevirəm, hansı yeməyi xoşlayırsan, hansını xoşlamırsan, bunlar da şərtdir. Sən hər gün onun sevmədiyi yeməyi bişir, stola qoy. Orada əlbəttə ki, münasibət normallaşmayacaq. Bir-birinin maraqlarını nəzərə almaq. Əlbəttə ki. Təbii ki, bu da hörmət, sizin az öncə dediyiniz kimi də hörmət. Ailə ki, quruldu, o ailədə hörmət yoxdursa, bu ailənin axıra kimi getməsi tam da alınmaz.
alınsa da, yəni bu dediyiniz kimi hissiyatsız, mənəviyyatsız bir ailə olacaqdır. Bir-birinə qarşı Elə bunu da soyuqluq olacaqdır. uğursuz ailə hesab etmək olardı. Əlbəttə ki, uğursuz ailə hesab etmək olar. Uğurlu ailə nədir? Yəni yenə də qeyd edirəm. Uğurlu ailə o demək deyil ki, bütün günü gülməlisən, bütün günü xoşbəxt olmalısan. Sənin yaxşı günündə olur, sənin pis günündə olur. Və o yaxşı gündə də, pis gündə də birlik ola bilməkdir. Bir-birinin arvad, bir-birinin uğuruna sevinmək, bir-birini dəstəkləmək, biri bir yola çıxanda sənin arxandayım, yanındayım, narahat olma. Nə olur olsun sənə dəstəyəm deyə bilməkdir. Əgər bunu deyə bilmirsə, istəyir qadın, istəyir kişi, deməli burada münasibətin qırıqlığından söhbət gedir. Möhkəm münasibətdən getmir. Və yaxud da hər hansısa birinin bir problemi varsa, istər öz ailəsi ilə bağlı, istər işi ilə bağlı, maddiyyatla bağlı, həmin anda istər qadın, istər kişi gəlib digərinə demirsə ki, narahat olma, yanındayam, düzələr, bundan da çıxarıq, ona güc vermirsə, yəni burada yenə də normal ailədən söhbət gedə bilməz. Yenə də bu hissiyatsız bir ailə kimi davam edib gedəcək. Niyə? Cəmiyyət üçün. Ailə qurmuşam, bu ailəni dağıtmayım, oturum nə vaxta kimi gedər. Belə ailələrimizdə təəssüf ki, çoxdur. Və bunun üçün də ilk addım olaraq, ilk iş olaraq yenə də bir-birlərinin, hər halda bir evdə yaşayırsansa, qarşındakı insanın dəyərlərini artıq görürsən. Nəyi sevdiyini, nəyi sevmədiyini, məsələn, necə deyirlər, telefonu hara qoyduğunu, hardan götürdüyünü, nəyi necə etdiyini artıq görürsən. Onun üçün nələrin üstün olduğunu görürsən. Və bir-iki addım atsan, onun üçün üstün olan şeylərə sən də dəyər versən, deyəcək, mənə dəyər verməyə başlayır. Mən də onun üçün nəsə edim. Mən də ona bir gül alım gəlim. Gülü sevir. Budur. Məncə. Təşəkkür edirəm. Çox sağ olun. Siz sağ olun.